Qazax rayon icra hakiməti başçısı Rəcəb Babaşovun birinci müavinini Məhəmməd Əliyevi danlaması ilə bağlı iddialar ortaya atılıb. 32 gün əzdə məlumatına görə, birinci müavin son zamanlar qəhq oğluna 120 min dollarlıq Land Cruiser alması, qəta bələdiyyə sədri olan bacısı oğluna rayon mərkəzi xəstəxanasında ikinci vəzifə verilməsi ilə gündəm olması icra başçısına tənqid gətirib. Elə bu səbəbdən də icra başçısı Babaşov Məhəmməd Əliyevi danlayıb. Belə qanunsuzluğun yol verilməz olduğu Paçsoy oğlunun iki vəzifədən birindən istifa verməsi gərəkdiyini bildirib. Hətta iddia olunur ki, icra başçısı Mavini elə yüksək səslə danlayıb ki, səs otaqdan kənara çıxıb. Digər bir iddiaya görə bu məsələlərin təcili həlli üçün icra başçısı Rəcav Babaşov Mavini Məmməd Əliyevə vaxta qoyub. Səslendirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini şoğlandırmağa hazırdır.